Əziz həmvətənlər, bir il əvvəl yeni il bayramı münasibətilə Azərbaycan xalqına müraciət edərkən demişdim ki, əminəm ki, 2022-ci ildə ölkəmiz üçün uğurlu olacaq. Belə də oldu. Qarşımızda duran bütün vəzifələr icra edildi, Azərbaycan daha da gücləndi. İki il əvvəl döyüş meydanında qazandığımız tarixi qələbəmizi siyasi müstəvidə daha da möhkəmləndirdik. Bu ilin oktyabr ayında Praqa və Soçi görüşlərində Ermənistan ölkəmizin ərazi bütövlüyünü və suverenliyini rəsmən tanıdı. Hesab edirəm ki, bundan sonra Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün bütün şərtlər təmin edildi və Azərbaycan tərəfindən təklif edilmiş məlum 5 prinsip əsasında sülh müqaviləsi imzalana bilər. Bu il biz hərbi gücümüzü daha da artırmışıq. Bu sahəyə daim böyük diqqət göstərilir. Azərbaycan həm 2-ci Qarabağ müharibəsi dövründə öz hərbi gücünü göstərmişdir. Eyni zamanda müharibədən keçən 2 il ərzində biz aparılan islahatlar nəticəsində yeni silahlı birləşmələrin yaradılması nəticəsində silahlar və müasir texnika ilə ordumuzu təchiz etməyimiz nəticəsində daha da böyük hərbi potensiala malik oldu. Bu il bir neçə hərbi əməliyyat keçirildi və bu əməliyyatlar bir daha döyüş qabiliyyətimizin yüksək səviyyədə olmasını təsdiqlədi. Fərrux əməliyyatı, qisas əməliyyatı, eyni zamanda sentyabr ayında Azərbaycan və Ermənistan sərhədi istiqamətində gedən toqquşmalar bizim növbəti parlaq qələbəmizlə nəticələndi. Sərhəd toqquşmaları nəticəsində bir çox strateji, əlverişli yüksəkliklərdə Azərbaycan öz mövqelərini daha da möhkəmləndirə bilmişdir. Avqustun 26-sında nəzərdə tutulmuş vaxtdan xeyli əvvəl biz Laçın şəhərini də azad etdik və eyni zamanda Laçın rayonunun Zabux və Sus kəndlərinə də qayıtdıq. Bu da böyük nailiyyətdir və artıq Laçın şəhərində çox geniş miqyaslı quruculuq bərpa işləri aparılır və əminəm ki, 2023-cü ildə Laçınları biz Laçına qaytaracağıq. İlk keçmiş köçkünlər öz doğma torpağına qayıdacaqlar. Eyni zamanda bu il Ağalı kəndində artıq həyat bərpa edilib. Birinci layihə icra edilmişdir və Zəngilanlar öz doğma torpağına qayıtmışlar. Bu tarixi hadisədir, çünki müharibədən 2 il keçmədən, cəmi il yarımdan sonra biz artıq birinci keçmiş köçkünləri öz doğma torpaqlarına qaytarmışıq. Onlar üçün gözəl şərait yaratmışıq. Və bu bir daha onu göstərir ki, dövlətimiz güclüdür və iradəmiz yerindədir və eyni zamanda xalqımızın böyüklüyünü göstərir. Onu göstərir ki, bizim vətəndaşlarımız öz dədə-baba torpaqlarına bağlıdır. Necə deyərlər, torpaq çəkir, hətta heç vaxt o yerləri görməyən gənclər, uşaqlar, məktəblilər böyük həvəslə Ağalıya qayıdıblar və bu bir daha xalqımızın böyüklüyünü göstərir. Onu göstərir ki, məcburi köçkünlər qayıdış gününü səbirsizliklə gözləyirlər. Böyük qayıdış proqramı uğurla icra edilir. Bir neçə şəhərdə artıq inşaat işləri geniş vüsət almışdır. İlk növbədə Şuşa, eyni zamanda Ağdam,
Füzuli, Zəngilan, Laçın şəhərlərində geniş quruculuq işləri gedir. Xəstəxanalar, məktəblər, yaşayış binaları inşa edilir. Bununla bərabər ondan çox kəndin baş planı təsdiqləndi və bir neçə kəndin təməlini mən şəxsən qoymuşam. Bütövlükdə deməliyəm ki, bütün azad edilmiş şəhərlərimizin və qəsəbələrimizin baş planları hazırlandı, təsdiqləndi və bütün işlər baş planlar əsasında gedəcək. Eyni zamanda böyük qayıdış proqramında bizim bütün planlarımız öz əksini tapıb və əminəm ki, yüz minlərlə keçmiş köçkün yaxın gələcəkdə öz doğma torpağına qayıdacaq. Əlbəttə ki, bununla paralel olaraq mina təmizləmə işləri aparılır. Əfsuslar olsun ki, Ermənistan bizə dəqiq mina xəritələrini verməyib. 300-ə yaxın azərbaycanlı müharibədən sonrakı dövrdə mina faciəsi nəticəsində ya həlak oldu, ya da ağır yaralanmışdır. Bu il biz Zəngilan Beynəlxalq Hava Limanının açılışını etdik. Bu, azad edilmiş torpaqlarda ikinci havalimanıdır. Üçüncü havalimanı isə iki ildən sonra, maksimum iki ildən sonra istifadə veriləcək. Zəngəzur dəhlizinin açılması ilə əlaqədar geniş miqyaslı işlər aparılır, dəmir yolları, avtomobil yolları çəkilir və Zəngəzur dəhlizinin açılması mütləq olmalıdır. Ermənistan bunu istəsə də, istəməsə də. Biz güclü iradə qoymuşuq ortaya, bütün işlər plan üzrə gedir və bizim tələbimiz əsaslıdır və ədalətlidir və Azərbaycanın əsas hissəsi ilə, onun ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikası ilə bizim bağlantımız olmalıdır və olacaqdır. Azad edilmiş ərazilərdə bizim tarixi binalarımız, o cümlədən məscidlərimiz əsaslı şəkildə bərpa edilir və yenidən inşa edilir. Mən bu rəqəmi səsləndirmişdim. Ermənilər işğal dövründə 67 məsciddən 65-ini tamamilə yerlə yeksən etmişlər. Onların bərpası, yenidən qurulması faktiki olaraq artıq başlamışdır və təmirə ehtiyacı olan məscidlər də təmir edilir. Onu da bildirməliyəm, bizim dini abidələrimizin inşası və təmiri ilə bağlı əsas rolu Heydər Əliyev fondu oynayır. Faktiki olaraq bütün məscidlər Heydər Əliyev fondu xətti ilə yenidən inşa edilir. Əlbəttə ki, bütün bu nailiyyətlərə çatmaq üçün bizim güclü iqtisadiyyatımız olmalıdır və iqtisadi müstəqillik çoxdan təmin edildi. Bugün Azərbaycan dünya miqyasında nadir ölkələrdəndir ki, heç kimdən iqtisadi və siyasi cəhətdən asılı deyil və əgər bu ilin iqtisadi göstəricilərinə nəzər salsaq, görərik ki, postpandemiya dövrü üçün nəticələr qənaətbəxşdir. İqtisadiyyat təxminən 5% artıb, qeyri-neft sektorunda 9%-dan çox artıb. Bununla bərabər bizim ümumi daxili məhsulumuz bu il rekord həddə çatıb, 130 milyard dollara çatıb, bu tarixi nailiyyətdir. Bununla paralel olaraq bizim xarici dövlət borcumuz xeyli azalıb, bu vəzifəni bir neçə il bundan qabaq mən hökumət qarşısında qoymuşdum ki, bizim xarici borcumuz ümumi daxili məhsulumuzun 10%-nin altında olmalıdır. Keçən il 17% idi, bu ilin son nəticələrinə görə 9.5%-dir. Müqayisə üçün deyə bilərəm ki, bəzi inkişaf etmiş ölkələrdə xarici borc ümumi daxili məhsulun 100-120%, hətta 150% təşkil edir. Yəni, biz tamamilə beynəlxalq maliyyə institutlarından asılı deyilik.
Elbette ki biz ümit edirik ki beynəlxalq donor təşkilatları öz diqqətini bizə də istiqamətləndirəcəklər. Çünki bu dərəcədə böyük dağıntılar tarixdə olmayıb. Yəni Azərbaycan böyük ekoloji fəlakətlə üzləşib, urbisidlə üzləşib. Ancaq əfsuslar olsun ki, beynəlxalq donor təşkilatları bizə 1 manat ya 1 dollar kömək etməyiblər. Nəinki donor təşkilatları heç kim bizə kömək eləmir. Bütün bərpa işlərini öz hesabımıza aparırıq və aparacağıq. Bu il energetika sahəsində çox əlamətdar hadisələr baş verib. İlin ortasında Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair memorandum imzalanmışdır və artıq bu memorandum icra edilir. Azərbaycan dünya bazarlarına öz təbii qazının ixracatını artırır. Bu ilin sonunda isə dekabrın 17-sində yeni böyük mega layihəyə start verildi. Qara dənizin dibi ilə elektrik kabelinin çəkilişi imkan verəcək ki, Azərbaycan bu sahədə də öz rolunu daha geniş miqyasda oynasın. Çünki bu elektrik enerjisinin əsas təchizatçısı Azərbaycan olacaq və bu yaşıl enerji olacaqdır. Mən artıq bir neçə dəfə demişdim ki, Qarabağ və Şərqi Zəngəzur yaşıl enerji zonası olmalıdır. Artıq buna biz nail oluruq və olacağıq. Eyni zamanda Azərbaycanın çox geniş bərpa olunan enerji mənbələri həm ölkəmiz üçün, həm dünya üçün böyük əhəmiyyət kəsb edir. Mən bu rəqəmləri bu yaxınlarda səsləndirmişdim. Təsdiq edilmiş, bərpa olunan enerji mənbələrinin potensialı 184 min megavatdır. Və bunun 157 mini Xəzər dənizinin Azərbaycan sektorunda mövcuddur. Yəni bu, ölkəmizi əvəzolunmaz tərəfdaşa, enerji sahəsində əvəzolunmaz tərəfdaşa çevriləcəkdir. Biz ənənəvi olaraq regional inkişaf proqramı ilə ciddi məşğul olmuşuq. Mənim regionlara bu il 30 səfərim olubdur, o cümlədən 21 səfər azad edilmiş torpaqlaradır. Bu il mən bu ili Şuşa ili elan etmişdim, Şuşanın 270 illiyini biz çox geniş və böyük təntənə ilə qeyd etdik. Gələn il isə Heydər Əliyev ili elan edilib. Gələn il Ulu Öndərin 100 illik yubileyini biz qeyd edəcəyik və Heydər Əliyevin xatirəsinə ən böyük hörmətimiz onun yoluna sədaqətimizdir. Bu yolla biz gedirik və bugün Azərbaycan reallıqları, uğurlar, qələbələr bu yolun təməlində dayanıb. Bugün dünya azərbaycanlılarının həmrəyliyi günüdür. Ənənəvi olaraq dünyada yaşayan bütün soydaşlarımızı səmimiyyətlə salamlayıram. Onlara uğurlar arzulayıram. Onlar bilirlər ki, güclü, müstəqil Azərbaycan dövləti var və onların arxasında dayanır. Və əminəm ki, bugün xaricdə yaşayan azərbaycanlılar haqlı olaraq fəxr edirlər ki, müstəqil Azərbaycanın, müzəffər Azərbaycanın evladlarıdırlar. Və bu il Şuşada keçirilmiş dünya azərbaycanlılarının qurultayı tarixi hadisə idi. Məhz Şuşada bu qurultayın keçirilməsi çox böyük rəmzi məna daşıyırdı. Və necə ki, Azərbaycan cəmiyyəti, Azərbaycan vətəndaşları bir yumruq kimi birləşib, əminəm ki, dünya azərbaycanlıları, onların mütləq əksəriyyəti də eyni yanaşma göstərəcəklər. Hər halda güclü Azərbaycan dövləti onlar üçün böyük dayaqdır. Əziz həmvətənlər, mən sizi yeni il bayramı və dünya azərbaycanlılarının Həmrəyli günü münasibəti ilə ürəkdən
təbrik edirəm. Can sağlığı, uğurlar arzulayıram. Bayramınız mübarək olsun.